Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Döyüş zamanı dəstəmaz necə alınır? Eğer döyüş zamanı çətinlik olmazsa və su tapılarsa, o zaman evdə olduğun kimi, adi namaza dəstəmaz aldığın kimi dəstəmaz alırsan və namazları da keçən videomuzda qeyd etdiyimiz kimi qılırsan. Yox, əgər çətinlik olarsa və su tapılmazsa, döyüşün qızğın vaxtı olarsa, namazları qəzaya saxlamamaq üçün təyəmmüm etmək lazımdır. Allah Subhanahu taala Qurani-Kərimdə buyurur ki: "Fələm təcidu mə'an fətəyəmməmu sa'idan tayyibə, fəmsəhu bi vucuhikum və aydikum." Əgər su tapmasanız, təmiz torpaqla təyəmmüm edin. Onunla üzünüzə, əllərinizə məs çəkin. Hədisdə gəlir ki, səhabələrdən biri su tapmadıqda yerə uzanır, özünü torpağa sürtür. Və Peyğəmbər sallallahu əleyhi və səlləmə xəbər çatdıqda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sənə kifayət edərdi ki, əllərini belə vurub onunla məsh edəsən. Və əllərini yerə belə vurur, onunla üzünə məsh çəkir və əllərinə məsh çəkir. Birinci üzə məsh çəkilir, sonra əllərinə məsh çəkilir, biləklərə kimi. Və bunu da Allah Subhanahu taala insanlara çətinlik olmasın deyə buyurmuşdur. Allah Subhanahu taala ordumuza zəfər versin. Bizim işğal olan torpaqlarımızı bizə qaytarsın. Bizim əskərlərimizə güc və qüvvət versin. Assalamu alaykum və rahmetullahi və bərəkatuh.